Azərbaycanda nə qədər ki bu kök salmış ermənilərlə qohumluğu olan kadrlar var, Azərbaycanda heç bir şey düzəlməyəcəkdir. Azərbaycan xalqının ahnaləsi bunları tutacaqdır. Bunlara verilən kabinetlərdə olsun bunlar. Niyə otururlar dədələri tutdurlar otellərə, ayda 300 min manat dövlətin pulunu verirlər? Kim cəzə verir bunlara? Ya, bunu görən yoxdur. Bunu gələk hafizə zəhətləsin, özünə düşmən qazansın hamını. Mən bu millətdən ötəri canımı qoymuşam. Bu vətən, bu torpaq bizimdir. Nə oldu? Qışda qar yağan kimi yollarda buz bağlayır, yollar iflic olur. Biraz yağış yağan kimi yenə Azərbaycanda yollar, hər şey iflic olur. Da nə oldu? Bunu gələk qışda qar yağar, yazda yağış yağar, yayda isti olar, payızda. Bir şey olan kimi Azərbaycanın 4 fəslinin 4-ündə də çetə var. Bu nə deməkdir? Bu nə yanaşmadır? Bu nə idarəçilikdir?